Sen pozursan seçin açı. Ay yoldaş seçme istemirəm. Ay niye seçmeyeyim? İstemirəm. Ay kardeş seçmeyi seçme. İstemirsən sen git otur evinde. Kardeş seçmeyi istemirsən sen git otur evinde. Açı burada seçkin məntəqəsində mən her şeyi seçə bilərəm. Her şeyi seçə bilərəm. Seçkin mani olur. Hüquqların pozulduğu təqdirdə baş verə biləcək qanunsuzluqları vətəndaş olaraq video qeydə ala bilərəmmi? Yol polisi məni qanunsuz saxlasa video çəkiliş aparmaq olarmı? Mən öz məhkəməmdə çəkiliş edə bilərəmmi? Seçkidə gördüyüm saxtakarlıqları çəkmək hüququm varmı? Polis mənə qarşı zor tətbiq etsə onu video qeydə ala bilərəmmi? Kanalımıza bu tipli xeyli sualların ünvanlanması bizə araşdırma aparmağa vadar etdi. Vətəndaşların hüquqları nədən ibarətdir? Qeyd olunan sualların cavabını əldə etmək üçün kanal 13 olaraq bir xeyli araşdırma apardıq. Bacardıqca mövzunu əhatə eləməyə çalışdıq. İlk növbədə qeyd edək ki, qanunda belə bir maddə nəzərdə tutulmayıb. Yəni vətəndaşların ictimai yerdə çəkiliş aparma hüquqları qanunla qadağa edilmir. Bəzi dövlət müəssisələri şəxsi mülklər istisna edilməklə vətəndaşların istənilən yerdə qanunsuzluğu video lentə almaq hüququ var. Çox zaman sosial şəbəkələrdə və mətbuatda yol polislərinin qanunsuzluqları ilə bağlı videolar yer alır. Hətta bir vaxtlar Baş Dövlət Yol Polis İdarəsinin ciddi narahat edən məsələlərdən biri də bu idi ki, onu da Milli Məclisə qədər aparıb çıxarmış, müzakirəsinə nail olmuşdular. Sonradan heç bir məlumat verilmədi. Bu halda qaranlıq qalan suallarımızı Bakı Şəhər Baş Dövlət Yol Polis İdarəsinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Vaqif Əsədova ünvanladıq. Lakin onun sözlərindən belə çıxdı ki, qanunla qadağan deyil, amma qadağandır. Qanun sürücünün video çəkiliş aparmasına mani olmur, amma polisin başqa əmması var imiş. Dövlət yol polisi, polis əməkdaşları ilə ünsiyyətdə mobil telefonun kamerası və ya video qeydiyyat cihazı vasitəsilə qeyd etməyə ehtiyacın olmadığını bəyan edir. Qanunca danışan Bakı Şəhər Baş Dövlət Yol Polisi İdarəsinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Vaqif Əsədov bildirdi ki, sürücülər qeyri-şərtsiz yol polisinin tələblərinə tabi olmalıdırlar. Əks halda onlar cəzalana bilərlər. Yəni, əgər yol polisi sürücüdən baş verənləri çəkməməyi tələb edirsə, onda sonuncu çəkiliş prosesini dayandırmalıdır. Bununla yanaşı, Əsədov qeyd edir ki, video çəkilişin qadağan olunması qanunla tənzimlənmir. Lakin, hüquq mühafizə orqanları əməkdaşlarına tabi olmama artıq inzibati qaydada məsuliyyətə cəlb edilmək üçün əsas verilmiş. Stat. Polis əməkdaşlarının çəkilişi dayandırmaq barədə qanunsuz tələbi də öz növbəsində inzibati qayda pozuntusu hesab olunur. Belə hallarda vətəndaşın şikayəti haqqında araşdırma aparılır. Əgər polisin günahkar olduğu aşkarlanarsa, onda həmin əməkdaş cəzalandırılacaq. Qanunla video çəkilişlərin aparılması maddi sübut kimi məhkəmə orqanlarına da təqdim edilməsinə kömək edir. Bu barədə İnzibati Xətalar Məcəlləsində də yazılıb. Fəsil 29, maddə 386. Sübutlar 386.1. İnzibati xətanın olub-olmamasını, inzibati xəta törədən şəxsin təqsirini və işin düzgün həlli üçün əhəmiyyətli olan digər hallarla müəyyən etməkdən ötürü hakimin səlahiyyətli orqanın əsaslana bildiyi hər cür faktik məlumatlar inzibati xətalar haqqında işlər üzrə sübutlar sayılır. 386.3. Qanuna zidd olaraq əldə edilmiş sübutların istifadə edilməsinə yol verilmir. Maddə 390. Sənədlər. 390.2. Sənədlər yazılı və ya digər formada müəyyən edilmiş məlumatları özündə əks etdirə bilər. Fotoşəkillər, səs yazma və ya video yazı materialları, məlumat bazası və məlumat bankı və digər materialları olan müvafiq daşıyıcılar sənədlər hesab olunur. Bizə ünvanlanan suallardan biri də budur. Vətəndaş öz məhkəməsində çəkiliş apara bilərmi? Belə bir hal keçən il baş vermişdi. Belə ki, Kəlbəcər rayon sakini onun Ağdaşdakı əmlakını əlindən aldıqları üçün və haqqını tələb etdiyinə görə ona şər ataraq barəsində polisə böhtən maddəsi ilə cinayət işi açıblar. Ağdaş məhkəməsinə gələn vətəndaş öz məhkəməsini ictimailəşdirmək üçün çəkiliş etməyə cəhd etsə də ona imkan verilməyib. İddiaya görə özü də, atası da döyülüb, telefonları əlindən alınaraq sındırılıb. Xeyr, polis, zəhmət olmasa, mənim polis əməkdaşım. Bəli, mən polis əməkdaşım. Çəkələm. Bu məhkəmə azaddır. Məhkəmə müstəqildir. Zəhmət olmasa, cənab polis
seriyantı, zalı təhkilən, məhkəmə müstəqildir. Mən çəkirəm informasiyamız. Bugünləri mən vətəndaşan konstitusiyanın 50-ci maddəsi var. Mən çəkirəm də informasiyamdə. Yox Ağızbaşı məhkəməsi, Ağızbaşın digər bir başqa bir polisi gün qondarma mənə məhkəmə qurula bilməz. Bura Dağlıq Qarabağ deyil, mən də Şahbuz Quliyev deyirəm. Zəhmət olmasa təhkilən. Ay qardaş, zəhmət olmasa təhvil verir. Elə bir harda görmüsən ki, yaxşı, harda, hansı qanunla göstər təhvil verir. Konstitusiya ilə, məhkəmə hüquq şurası ilə, Ali Məhkəmənin qərarını mənə göstər. Konstitusiya məhkəməsinin qərarını göstər, telefonumu sənə verin. Göstər. Yox, başa düşürəm, siz başa düşmürsünüz. Göstərin verin. Harda görmüsən, sən başqa kimsə görmüsən, gələ burada telefon. Başqa çəkilir ki, bu prosesdə iştirak eləyən, məni polis xüsusiyyətdən qaçırır. Bu günlərimdə mən bunu çəkirəm. Göstərin verin. Möhtərəm hakim, Ağdaş rayonunun sədrisiniz, məhkəmə sədrisiniz. Zəhmət olmasa göstərin, mən də sizə bu telefonumu təhvil verim. Qanun var. Varsa verim də, sakit durmuşsunuz, xahiş edirəm. İcazə yoxdursa deyin ki, yoxdur, filan qanunla göstərilir, təsbit olunur, mən də verim. Yoxdur, cinayət. Yox, cinayət prosedur. Xeyr, mən yaxşı bilirəm. Konstitusiya məhkəməsinin qərarı da bilirəm, Ali Məhkəmənin qərarı da bilirəm. Hörmətli katib, zəhmət olmasa icazə verin, mən də fikir bildirim. Konstitusiyamızda belə bir qərar yoxdur. İnformasiya azadlığı haqqında konstitusiyamıza 50-ci maddəsi tövsiyə olunur ki, hətta Avropa Parlamentinin, Avropa İnsan Hüquqları Konvensiyasının 10-cu maddəsi ilə biz çəkə bilərik, amma məmur vətəndaş ola bilməz. Ümumiyyətlə, Azərbaycan məhkəmələrində məhkəmə prosesi qapalı yaxud açıq olmasından asılı olmayaraq orada çəkiliş aparmaq qadağan edilir. Bəs qanun nə deyir? Məhkəmədə çəkiliş aparmaq olarmı? Mülki prosedual məcəllənin 176.5-ci maddəsində göstərilir ki, işdə iştirak edən şəxslərin və açıq məhkəmə prosesində olan şəxslərin məhkəmə iclası zalında əyləşdikləri yerdən məhkəmə baxışının getdiyi yazılı formada həmçinin məhkəmənin icazəsi ilə kompüterdən istifadə etməklə qeydə almaq hüququ var. Məhkəmə iclasında qeydlərin səs yazan vasitələrin istifadə etməklə aparılmasına, habelə kino, video çəkilişə, foto çəkilişə, canlı yayıma, o cümlədən mobil rabitə vasitələri ilə işdə iştirak edən şəxslərin rəyi nəzərə alınmaqla məhkəmənin icazəsi ilə yol verilir. Göstərilən hərəkətlər məhkəmə baxışının normal gedişinə mani olmamalıdır və vaxt məhdudlaşdırıla bilər. Eyni prosedur Cinayət Məcəlləsinin 310.2.4-cü maddəsində də nəzərdə tutulmuşdur. Müsahibimiz hüquqşünas vəkil Zibeydə Sadıqova da kanalımıza verdiyi açıqlamasında bildirdi ki, çəkiliş aparmaq üçün mütləq hakimin icazəsi olmalıdır. Bunun üçün gərək mütləq ki, hakimin razılığı olsun. Audio video yazılarda ancaq hakimin razılığı ola bilər. Jurnalistlər üçün rahat girib, müşahidə edər və qeydlər apara bilərlər. Amma audio video yazı yalnız hakimin razılığı ilə aparılır. Qanunvericiliyi birbaşa norma var. Həm mülki prosessual məcəllədə, həm də cinayət prosessual məcəlləsində. Yəni, fərq eləmir. Qanunda çəkiliş etmək qadağanda ancaq icazə almaq lazımdır, elə mi? Hə, icazə almaq lazımdır. Həm də indi artıq çox məhkəmələrimiz artıq elektron sistemə keçir, yeni məhkəmə binaları var. Orada elə birbaşa çəkiliş gedir. Məhz üçün, Ali Məhkəmədə həm audio yazı gedir, həm də video. Sonra yasamalda da məncə elədir. Bu məhkəmə tərəfindən qeydə alınır da elə? Bəli, məhkəmə tərəfindən qeydə alınır. Amma jurnalistlərin etməsi üçün və yaxud vətəndaşın etməsi üçün mütləq hakimin razılığı tələb olunur. Bəs polis zorakılığı baş verdiyi təqdirdə nə etməliyik? Vətəndaş bunu öz mobil telefonuna çəkə bilərmi? Müsahibimiz hüquqşünas Fərhad Mehdiyevə daha bir sualla müraciət etdik ki, seçki zamanı baş verən saxtakarlıqları vətəndaş öz telefonuna çəkə bilərmi? Fərhad Mehdiyevin sözlərinə görə, vətəndaşların baş verən istənilən qanunsuzluqları çəkmək, maddi sübut kimi saxlamaq hüququ var. Məsələn, biraz dərindən izah edəcəm ki, başa düşürsün də. Vətəndaş, yəni bir insan cəmiyyət halında yaşayanda onun həyatının iki aspekti var. Bir, şəxsi həyatı, yəni bu şəxsi həyatının ictimaiyyətlə heç bir əlaqəsi yoxdur. İkincisi, ictimai sektor, ictimai sahə desək daha yaxşı olar, ictimai sahə. İctimai sahə odur ki, orada görülən hər hansı bir iş, deyilən söz, insan davranışı, meydana gələn bir hadisə cəmiyyəti maraqlandırsın, cəmiyyətə təsir göstərə bilsin. Biz ictimai sahə deyirik də, publik sferada deyə bilərik buna. Baxın, publik sfera ilə bağlı olan hər şeyi bir qayda olaraq hamı çəkə bilər, hər yerdə danışa bilər, onu tənqid edə bilər.
bu tanınan hüquqlardan birisidir. Deyə bilərsiniz ki, bunun əsası hardan gəlir? Məsələ budur ki, istənilən müasir dövlətlər hüquqi dövlət sayılır. Hüquqi dövlətin şərtlərindən birisi də ictimai idarə etmədə şəffaflıq prinsipidir. Bu publik sahə məhz o ictimai idarə etməyə aid məsələdir və orada şəffaflıq və hesabatlılıq prinsipi hakim olduğuna görə həmin bu şəffaflığı və hesabatlılığı təmin eləmək üçün siz ora yəni oradan məlumatı alıb onu paylaşa bilməlisiniz. Belə bir prinsip var. Bu səbəbə görə də hər hansı bir vətəndaş kim olursa olsun bu məlumatları bax bu şəkildə çəkə bilər, bunları paylaşa bilər, bunları tənqid edə bilər. Mən təbii ki, təhqirdən danışmıram. Hətta məsələ, baxın, bir şey daha deyim sizə. Bilirsiniz ki, böhtan adına bir cinayət məsuliyyəti var. Publik sahədə aid bir vəzifəli şəxsə aid, mən bir şey isnad eləyəndə, bir şey iddia eləyəndə onu sübut etməyi də, sübut etməli də deyiləm. Sübut, məsələn, mən deyə bilərəm ki, filan deputat cinayətkardır. Buna heç bir halda sədir ki, məsuliyyət düşə bilməz. Söhbət deputatdan gedə bilər. Mən deyə bilərəm ki, tutaq ki, bələdiyyə başçısı rüşvət alır. Əlində təbii ki, heç bir sübutum yoxdur, mən bunu həmişə deyə bilərəm. Bu gün mən indi bunu şəxsiyyətini təhqir eləmirəm də. Şəxsiyyətin şəxsi həyatına aid qismində təhqir etmirəm. Məsələn, mən ki, məsələn, işi cinayətkar deyəndə mən hər halda onun vəzifə saxtakarlığı, vəzifə cinayət törətdiyini iddia edirəm. Mən əgər bunu edə bilməsəm, onu da biz ümumiyyətlə dövlət qurumlarına tənqid eləyə bilmərik. Çünki çox vaxt əlimizdə sübut yoxdur. Bu o demək ki, dövlət qurumunu tənqid etmir. Dövlət qurumunda siz, yəni ictimai sahədə vəzifəli olan bir şəxsi tənqid edə bilməsəniz, bu o deməkdir ki, siz ümumiyyətlə onları tənqid edə bilməsəniz, şəffaflıq tamamilə yox olacaq və bu özbaşınalığa, korrupsiyaya, dəhşətli şeyli hadisələr gətirib çıxardacaqlar. Bu aksiom olaraq qəbul olunur. Onun üçün belə məsələlərdə dair sübut tələb olunmur. Bizdə də buna dair bir ali məhkəmənin Allah şükür az da olsa yaxşı qərarlardan birisidir. Orada bir vətəndaş bələdiyyəyə qarşı bir şikayət yazmışdı. Bələdiyyənin hər halda müvafiq şəxsləri buna qarşı iddia qaldırıb, təhqirlə bağlı, işgüzar nüfusun zədələnməsi ilə bağlı kompensasiya haqqında birinci və ikinci sansiya məhkəməsindən qərar çıxartmışdır. Ali məhkəmə bunu pozdu ki, vəzifəli şəxs onu tənqid eləməmiş olur və bunu sübut etməyə də ehtiyac yoxdur. Biz nəyi çəkə bilmərik? Baxın, vətəndaşın şəxsi həyatına aid məsələləri çəkmək olmaz. Onun şəxsi həyatıdır, ailə həyatıdır. Əgər bunun cəmiyyətə heç hər hansı bir təsiri mövcud deyilsə. Əgər bu belə bir şey yoxdursa, yəni mənim vətəndaş haqqında deyəcəyim bir məsələ, vətəndaşa cəmiyyətə bundan bir dəxli yoxdursa, həmin məlumatı yaymaq da olmaz, çəkmək də olmaz. Yəni, həmin məsələni ümumiyyətlə araşdırmaq olmaz, o vətəndaşın şəxsi, öz bildiyi işli şəxsi həyatıdır. Əziz izləyicilər, hüquqlarınızı bilməyi, lazım olan yerdə və məkanda onları tələb etməyi bacarın. Əgər hər hansısa bir məsələdə sizi maraqlandıran suallar varsa, kanalımızın WhatsApp ünvanına göndərin. Biz sizin suallarınıza cavab taparıq.